Azərbaycan sülh təklifi irəli sürüb, ancaq Ermənistan tərəfi buna gec cavab verib. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu Haber Globala müsahibəsində belə deyib. Çavuşoğlu Ermənistanla Türkiyə arasında münasibətlərin normallaşması ilə bağlı təmsilçilərin indiyədək 4 dəfə görüş keçirdiyini bildirib. Xatırladıb ki, bu proses Azərbaycan-Ermənistan nizamlanması ilə sıx bağlıdır. Azərbaycanın 44 günlük müharibədəki hərbi zəfərindən sonra biz Cənubi Qafqazda davamlı sülhün təmin edilməsinin tərəfdarıyıq. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu hesab edir ki, regionda sülh Azərbaycan ve Ermənistan arasında hərtərəfli sülh razılaşması imzalandıqdan sonra mümkün ola bilər. Türkiyə ilə Ermənistan münasibətlərinə toxunan Çavuşoğlu qeyd edib ki, xüsusi nümayəndələrin vəzifəsi Türkiyə ilə Ermənistan arasında münasibətlərin mərhələli şəkildə normallaşmasıdır. Biz Güney Qafqasiyada kalıcı bir barışın tesis edilmesini hedefliyoruz. Ve o yönde adımlar atıyoruz. Şu ana kadar görüşmeler oldu. Bazı güven artırıcı adımlar atıldı. İşte uçuşların başlaması vesaire, hava sahamızın açılması gibi ticaretle ilgili bazı adımlar atıldı. Sınırda işte karşılıklı fizibilite, ortak fizibilite çalışmaları yapılsın. İleride normalleşme olursa, sınırların açılmasına karar verilirse hazır olsun diye bazı sınır çalışmaları var. Ama diğer taraftan tabii bizim bu yürüttüğümüz süreci Azerbaycan'la Ermenistan arasındaki süreçten bağımsız görmek gerçekçi bir yaklaşım değil. Güney Kafkasya'da kalıcı bir barış esasen asıl Ermenistan'la Azerbaycan arasında imzalanacak kapsamlı bir barış anlaşmasıyla gerçekleşebilir. Nazir Brüssel'de Azerbaycan ve Ermenistan liderleri arasında baş tutan görüşten sonra sərhədlərin delimitasiyası ile bağlı komissiyanın yaradılması, həmçinin sülh razılaşmasının hazırlanması için ayrıca komissiyanın təşkili barədə razılığı hatırladı. Bununla yanaşı Mövlüt Çavuşoğlu vurğulayıb ki, Ermenistan öz üzerine düşen öhdəlikleri yerine getirmeyib. Biliyorsunuz Zengazur koridoru var. Ermenistan bunları söyleyince rahatsız oluyor. Kardeşim, işgal ettiğin topraklar Azerbaycan topraklarıydı. Sanki Azerbaycan Ermenistan'ın topraklarını almış gibi bazen davranıyorlar. Rusya'nın barış gücü bölgeye girerken, girdiği anda Ermenistan kuvvetleri buradan tamamen çekilecekti. Ama 2 yıl geçti, halen orada Ermeni askerleri var. Azərbaycanın qısa zaman çərçivəsində mövcud Laçın koridoruna paralel şəkildə yeni yol çəkdiyini vurğulayan Çavuşoğlu sülh məramlarının da bu yolda olacağını bildirib. Çünki digər yol Laçın şəhərinin içindən keçir. Ən son bu yaşayış yerlərindən çəkilərkən Azərbaycanın bir müdaxiləsi oldu və bu haqlı bir müdaxilə idi. Nazir həmçinin ermənilərin Laçın şəhəri Sus və Zabux kəndindən çıxarkən dağıntılar törətməsinə də münasibət bildirib. O baş verənləri insanlıq üçün utanc adlandırıb. Buraları yakıp yıkıyorlar. Tıpkı Karabağ Savaşı'nda çekilirken biz barış istiyoruz. Azerbaycan kendi topraklarında tam hakimiyeti kurması gerekiyor. Çünkü kendi toprakları. Ermenilere de bu bölgelerde yaşayan Ermenilere de buyurun gelin dönün diyor. Tüm haklarınızı kullanacaksınız diyor. Kapsamlı barış anlaşması teklifinde bulundu. Azerbaycan ne yapsın? Azerbaycan'ın başka ne yapabilir? Tek derdi topraklarını geri almaktı. Topraklarını aldı. Şimdi kalıcı barış diyor. Çavuşoğlu onu da qeyd edib ki, sonuncu seçkilərdə Ermənistan xalqı Başnaziri Nikol Paşinyana çox ciddi dəstək verdi. Diaspora sığınmağa ehtiyac yoxdur. Biz deyirik ki, gəlin Cənubi Qafqazı əməkdaşlıq platformasına çevirək. Bu zaman hər kəs o cümlədən də Ermənistan qazanar, deyə nazir vurğulayıb. Nigar Əhmədova, İsmail Əmirli, ATV Xəbər.